الحمد لله وحده والصلاه والسلام على من لا نبي بعده واشهد ان لا اله الا الله واشهد ان محمدا عبده ورسوله اما بعد قال المصنف رحمه الله والدليل على موته صلى الله عليه وسلم قوله تعالى انك ميت وانهم ميتون ثم انكم يوم القيامه عند ربكم تختصمون Müəllif Allah ona rəhmet etsin demişdir. Peyğəmbər sallallahu alayhi və salləmin vəfat etdiyinə, öldüyünə dəlil Allah Taala'nın Zumar surəsi 30-cu və 31-ci ayələridir ki, o belə buyurub: Şübhəsiz ki, sən də öləcəksən, onlar da öləcək, sonra siz qiyamət günü Rəbbinizin yanında çəkişəcəksiniz. الشرح هذا خطاب له صلى الله عليه وسلم يتضمن انه سيموت الشيخ دير كي شرحجي بو بيغەمبەر صلى الله عليه وسلم хитабdır ки о өлəcək لأن معنى ميت أي سيموت بخلاف ميت أي قد مات çünkü ayetə keçən meyt سوزو öləcək gələcək zamanda bunu bildirir. Meyt sözünün əksi olaraq çünki meyt keçmiş zamanı bildirir, yəni artıq ölmüş şeyə deyilir, lakin meyt isə öləcək. هذا هو الأشر إنك ميت وإنهم ميتون فهو صلى الله عليه وسلم تجري عليه الأعراض البشريه من المرض والموت والنسيان إلا الشر فإنه لا ينسى منه شيئا حتى يبينه للناس فما نسي صلى الله عليه وسلم bəla rəmə umr bihi abada şeyx deyir ki bu məşhur olan rəyidir yəni meytin arasındakı fərqi nəzərdə tutur və sonra da deyir ki peyğəmbərimiz sallallahu alayhi və sallam bəşərdir və bəşərin başına gələcək bütün hallar onun da başına gəlir yəni bütün halları ilə nə, nə nəzərdə tutulur xəstəlikdir ölümdür unutmaqdır və s. yalnız şəriətdən başqa çünki o şəriətdən heç bir şeyi unutmur insanlara heç bir şeyi çatdırmaqı şəriətdən unutmur peyğəmbər sallallahu əleyhi və səlləm Allahının ona əmr etdiyi risaləti şəriəti çatdırmaqda heç vaxt heç nəyi unutmayıb İnnek meytun wa innahum meytun və bu həm də onun həyatını digər insanların həyatından fərqli olduğunu iddia edənlərə cavabdır. Bu ayədə şübhəsiz ki, sən də öləcəksən, onlar da öləcəyik. Peyğəmbər sallallahu alayhi və sallamın hələ də sağlam olduğunu, yəni indi gördüyümüz yaşayan insanlar kimi sağlam olduğunu iddia edənlərə rədd var. Və məca'a minan nusus kə qəvlihi sallallahu alayhi və sallam və səllu alayya fə inna salatakum təbluğuni fəhəzə məhmulun aləl həyatəl bərzəxiyə vallahu ələmu bəkifiyətəhə fəyədir ki bəzi məsəllar ki gəlib yəni hədislərdə məsələn peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki mənə salavat deyin həqiqətən sizin salavatınız mənə çatır burda nəzərdə tutulan nədir bərzəx həyatıdır yəni dünya həyatı ilə axirət arasındakı olan bərzəx həyatıdır və necəliyini Allah bilir. Yəni Şeyx burada demək istirir ki, bu dəlillərdən elə başa düşülməsincə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sağdır. Yox, Peyğəmbər sallallahu əleyhi və səlləm vəfat eliyib, lakin bərzaq həyatındadır və bununla belə bizə bildirib ki, bizim ona salavat deməyimiz ona mələklər tərəfindən çatdırılır. Qaləl musnif rahmehullah və nəs izə matu yubəsūn. Malə rahmehullah deyir ki, insanlar öldükdən sonra verildiləcəklər. Və dəlili qəuluhu təala minha xaləqnakum və fiha nuidukum və minha nukhrijukum taretan ukhra. Dəlil isə Taha surəsi 55-ci aya Allah təala buyurub ki: Biz sizi ondan, yəni yerdən, torpaqdan yaratdıq və sizi oraya qaytaracağıq və oradan ikinci dəfə çıxaracağıq. Və qəuluhu təala: Vallahu anbatakum min al-ardh nabata ثم يعيدكم فيها ويخرجكم اخراجا. Başqa bir dəlil Nuh surəsi 17-ci 18-ci ayələrdir ki, Allah Taala buyurub: Allah sizi yerdən bitki kimi bitirmişdir, sonra isə sizi oraya qaytaracaq və şübhəsiz ki, oradan çıxaracaqdır. Əş-Şərh: يمر الانسان بثلاثة اطوار كما في هاتين الآيتين. Şərh də deyir ki, insan 3 mərhələdən keçir. Bu 2 ayədə keçdikmi. El-avvalu tawrul xalq min turab. 1-ci mərhələ insanın torpaqdan yaradılması. Və sani el-iadatu ila menşeihi və huvel maut. 2-ci əmələ gəldiyi şeyə, yarandırıldığı şeyə qayıtması, qaytarılması və bu da nədir? Ölümdür. Yəni insan ölür və torpağa qaytarılır. Və səlisu el-iḫraj və huvel bəʿs min el-qəbur ləcazə في və hesab, hində ömür mələkə binfəx fi sūr, fiyqomun nas min quburihim mədhulīn, kənəhum firaş mabsuz, və 3-cü mərhələ isə çıxarılmadır. Yəni qəbrlərdən çıxarılma, dirildilmə. İnsanları Allah təala niyə öldükdən sonra dirildəcək, qəbrlərdən çıxardacaq? Etdikləri əməllərin qarşılığını vermək üçün və onları hesaba çəkmək üçün. O zaman ki, mələk İsrafil əleyhissalam əmr olunur ki, sura üfürsün və o sura üfürəndən sonra insanlar dəhşət içində öz qəbrlərindən duracaqlar. Və onlar sanki yayılmış, bir-birinə qarışmış pərvanələr kimi olacaq. Fəbənə bihaza enmən ləm yəmin bil bəəs fa innəhu kafir. Fə aydın olur ki, kim dirilişə inanmırsa, o kafirdir. Qələ təala zəaməl-lədīn kəfrə en lə yəbəəsə qul bələ və rəbbī lə təbəəsənə sümə lə tunəbəənə bəma əməltum və zəlikə aləllahi yəsir buna dəlil də nədir Allah təala buyurub təqəbun surəsə 7-ci ayədə kəfirlər iddia etdilər ki dirildilməcəylər d rəbbimə and olsun ki dirildiləcəksiniz sonra isə etdikləriniz sizə xəbər veriləcək bu Allah üçün asandır. Qal el musannifu rahmehullah. Və badəl ba'si muhasebun və məcziyun bi a'malihim. Malif rahmehullah deyir ki, dil ildiləndən sonra onlar hesaba çəkiləcək və əməllərinin qarşılığı onlara veriləcək. Yəni yaxşı əməlsə mükafat veriləcək, pis əməlsə cəzası veriləcək. Əşharh və ədilatul ba'si tətadammənat 3 əşya. Şerhçi deyir ki, Hafizullah dirilişin, bəhsin dəlilləri üç şeyi əhatə edir. Avvalən kemal-i qudratillah. Kəma fi qəvlihi təala: "Əlm naj'alil arda mehadan" ila qəvlihi "və cennatin alfafa". Birincisi Allahın qudratının kamil olması. Necə ki, Nəbə surəsində olan ayələrdə Allah Teala buyurur ki: "Məğər biz yeri yataq kimi sərmədimi? Yəni ki, ehtiyaclarınız üçün, yaşayışınız üçün hazırlamadıq mı? Və orada bir neçə ayə davamında deyir ki: "Və sıx-sıx bağlar." Yəni bu ayələrdə Allah Teala öz qüdrətini, öz qüdrətinin kamil olmasını qullarına xatırladır. Səniyən kamala ilmihi aw lam yara al insanu anna khalaqnahu min nutfatin fa idha huwa khasim mubin wa daraba lana mathalan wa nasiya khalqahu qala man yuhyil azama wa hiya ramim qul yuhyihalladhi anshaaha awal marrah wa huwa bikulli khalqin alim wa ikincisi ise onun ilminin Allahu Taala'nın ilminin kamel olması neceki Yasin suresi 77'nciden 79'uncu ayaya can burada Şeyx gətirir ki, Allah Taala buyurub: "Məgər insan görmür ki, biz onu nütfədən yaratmışıq." O isə açıq-aydın mübahisə edir. O bizə bir misal çəkdi, amma yaradılışını unuttu. Dedi ki, çürümüş sümükləri kim dirildəcək? De, onları ilk dəfə yaradan dirildəcək. O hər bir yaratdığına, yaratdığı məxluqa bələddir, onu bilir. Hə də kemalul ilmi ma kemalul qudrat eydən. Bu ayələrdə elmin kamilliyi idi Allahın əlminin kəmilliyi qeyd olunub, həmçinin də onun qüdrətinin kəmilliyi. Qul yuhi hälzi anşəəha avval marra və min elmaumi an el iadət əshel min el ibtidə. Ayədə ki deyir: "De onları ilk dəfə yaradan." Yəni ilk dəfə yoxdan var edən dirildəcək. Bunu niyə görə qeyd edir? Çünki insanlar bilirlər ki, məlumdur ki, bir şeyi təkrar etmək Onu ilk dəfə etməkdən daha asandır. Ma'a annaha kulluha alallahe hayna. Halbuki onların hamısı Allah üçün asandır. Allah üçün çətin bir şey yoxdur. Lakin fi ma baynal khalqi iadatu shayi şey ila sabiqi ahdihi ashal, amma al-insha fa huwa as'ab. Lakin deyir məxluqlar arasında isə bir şeyin ikinci dəfə eləmək, yenidən etmək, təkrar etmək nədir? Onu ilk dəfə eləməkdən daha asandır. İlk dəfə onu inşa etmək, bir şeyi ilk dəfə etmək nədir? Daha çətindir. Səlisən kemal adlihi və hikməti. Üçüncü isə Allah Taalanın adilliyinin və hikmətinin kamilliyi. Və keyfə zalik? Li yalqa kullu amilin jazaehu fil axira. Bu da necədir? Allah Taala belə hökm verib ki, hər kəs hər əməl edən kəs axirətdə öz əməlinin müqabilini öz əməlinin qarşılığını alsın. Bəzi nəsilə yəcza alə əməlihi fi d-dunyə. Aw qad yəcza və lakin la yəcza jazaan kamilan. Bəzi insanlar dünyada etdiyi əməllərin qarşılığını görmür və ya görür lakin kamil şəkildə tam olaraq qarşılığını görmür. Və min zalikə qəuluhu təala fənəcəlu lə musliminə kal mücrimin malakum kayfa tahkumun. Buna dəlil tə də Allah təala Qalam surəsi 35-ci 36-cı ayələrdə buyurub ki: "Heç biz müsəlmanlarla mucrimləri, kafirləri eyni tutarıq? Nə olub sizə? Bu necə hökmdür? Bu necə zəndir edirsiniz?" Ayədə burada yəni Şeyx fayda verdi ki, bəsə aid olan, yəni ölümdən sonra dirilməyə aid olan dəlillər Allah Taala'nın bir neçə sifətinin kamilliyinə dəlalət eləyir. Birincisi Allah Taala'nın güdrətinin kamilliyi, ikincisi onun elminin kamilliyi, üçüncü isə onun adilliyinin və hikmətinin kamilliyi. Qaləl müsennifə rəhməhullah və dəlilu qəulu təala li yəcziyəlləzîna əsəə bima amilû və yəcziyəlləzîna əhsənû bil husnə. Surə mə'əlif yanə rəhməhullah deyir ki, buna dəlil Necm surəsi 31-ci ayəninə gətirir. Allah təala buyurub pis əməl sahiblərinə أدّيّلرّنّه علّه جزاءّهيرسّنّه يخشّه إملّ ساهبّرّنّه علّه أنّ يخشّسّنّه يعني جنّتّهيرسّنّه ديا الشرح فالأمر لا ينتهي بالبعث بل هناك محاسبة على الأعمال والحسن هنا الجنة وأعظم نعيم الجنة رؤية المؤمنين ربّهم عيانا شرّت شيخي ركي إيش دير الدلما إلى بتمير؟ həmçinin etdiyimiz əməllərə görə hesab da olacaq. Bu ayədə keçən el-hüsnə, yəni yaxşı əməl sahiblərini hüsnə gözləyir. Burada cənnət qəsd olunur. Hüsnə cənnətdir. Və cənnətdə də veriləcək ən böyük nemət möminlərin öz rəbblərini gözləri ilə görməsi olacaq. Faqad axrəca Əhməd və Müslim min hədisi Suhayb ibn Sinan radiyallahu anhu Ənəbi sallallahu əleyhi və səlləm qald və dəlil də Əhmədin və Müslimin rəvayət etdiyi Suhebin sinən adlı səhabinin hədisidir ki, peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdur: "İzə dəxələ əhlul-cənnəti-l-cənnəte nūdū ya əhlə-l-cənnə, innə lakum mō'idən 'indəllahi lam taraw". Hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: Cənnət əhli, cənnətə girdikdə onlara belə çağırılacaqlar. Ey cənnət əhli, sizin Allah yanında heç vaxt görmədiyiniz bir vədiniz var. Yəni Allah Teala sizə sizin görmədiyiniz bir vəd verib. Faqalu və ma huwa? Elm tubayyidu wujuhana wa tuzahzihuna anin nar wa tudkhilnal jannah. Və möminlər də deyəcək ki, o vəd nədir? Yəni o bizə veriləcək naimət, bizim bilmədiyimiz, görmədiyimiz nədir? Məərsən bizim üzümüzü ağartmamısanmı? Məərsən bizi oddan, cəhənnəmdən çıxarmamısanmı? Qorumamısanmı və bizi cənnətə salmamısanmı? Qala fayakishul hicab fayanzuruna ilayhi. Fəvallahi ma atahumullahu şey'an ahabba ilayhim minhu. Və hicab aşağılacaq. Hicab yəni Allah Taala'nın belə deyəy, qullarının onu görməsinə mane olan örtük. İcab, yəni burada örtüy nəzərdə tutulur. O açılacaq və onlar rəbillərinə baxacaqlar. Və vallahi Allah Teala bundan daha sevimli bir nemət onlara verməmişdi. Summa tele Rasulullah sallallahu alayhi ve sellem lillazina ahsanul husna ve ziyada. Sura hadisin sonunda gəlir ki, peyğəmbər sallallahu alayhi ve sellem bu ayəni oxudu. Yunus surəsi 26-cı ayədə Allah Taala buyurub ki, yaxşılıq edənlərə, yəni yaxşı əməllər görənləri el-husna, yəni cənnət və ziyadə, daha artığı gözləyir, yəni var. Burada Peyğəmbər sallallahu əleyhi və səlləm demək daha artıq sözünü, ziyadə sözünü Allah Taala'nın görmək ibarədə işlətdi. Demək ki, ayələrdə keçən bu Hüsnan cənnətdir, ziyadə isə cənnətdən daha çoxuysa nədir? Ən böyük nemət cənnətdə nədir? Allahı görməkdir. Qaləl müsennifü rəhimehullah və men kəzzəbə bil-bəəs kəfr. Və dəlilü qəvlühu təala: Zəəməllədin kəfrəllə en yəbəəsu. Qul bəla və rəbbilə təbəəsunnə sümmə latunəbbəəunə bimə əməltum və zəlik aləllahi yəsir. Sura malif rəhimehullah deyir ki: Kim bəəsi? Yəni ölümdən sonra dirilişi yalanlayarsa küfr etmiş olar kafir olar və dəlil də Allah Taala'nın Teqabun surəsi 7-də dediyi ayədir ki kafirler iddia etdilər ki onlar dirildilməyəcəklər de Rəbbimə and olsun ki dilildiləcəksiniz sonra isə etdikləriniz barədə sizə xəbər veriləcək və bu Allah üçün asandır eşkar eşahidu minha za'ama alladheena kafaru əllən yəbəəth. Şərhi deyir ki, burada, yəni bu ayədə şəhid nədir? Yəni bizə lazım olan hissə nədir? Çünki şeyx bunu nəyə dəlil gətirir? Dirilişə inanmayanlara, dirilişi yalanlayanlara kafir dediyinə dəlil gətirir. Yəni onlar küfr edirlər, kafir oldular və buna da dəlil nədir? Allah təala bu ayədə dedi ki, kafirlər iddia edirlər ki, dirildilməyəcəklər. Kafirlər dedi. Və mimmə ankarəhül qavmü'l bəəth. Vəl bəəth min usulul i'tiqad-i 6. Kafirlərin inkar etdiyi şeylərdən biri də bəsdir, yəni dirildilmək idi və bu da ehtiqadın 6 əsasından biridir. Yəni qiyamət gününə, axirətə imana daxil olan ən əsas şeylərdəndir. Wa alam ayyuhal muslimu hudiita ila maraşid umurik an madahiba nnasi fil ba's 3. Fəsura şeyx deyir ki, bil Ey Müselman, Allah səni işlərin düzgün olanlarına yönəltsin, hidayət etsin. İnsanların diriliş barədə olan məzhəbi rəyi 3-dür. Ehaduha mezhəbul munkira min el-kuffar ve'l-müşrikîn. Birincisi kəfirlərdən və müşriklərdən olan inkarçıların məzhəbidir. "Vəhə'uləy yunkirun el-bə'se cümləten ve təfsilə." Və bunlar da dirilişi həm icmalı, həm də təfsilatlı şəkildə لانهم لا يؤمنون بالله ولا باليوم الاخر. شنك الله ومما جاء توبيخا لهم وتسجيلا للكفر عليهم قوله تعالى: واصحاب الشمال ما اصحاب الشمال في سموم وحميم وظل من يحموم لا بارد ولا كريم انهم كانوا قبل ذلك مترفين. وكانوا يصرون على الحنس العظيم وكانوا يقولون أَإِذَا متنا وكنا ترابا وعظاما أئنا لمبعوثون أو آباؤنا الأولون قل إن الأولين والآخرين لمجمعون إلى ميقات يوم معلوم وشيخ صورة دير كي onları Yəni isbat etmək üçün gələn ayələrdən də Vaqaə surəsi 41-ci ayədən 50-ci ayəyəcəm burada qeyd edir. Allah Taala buyurub ki: "Sol tərəf sahibləri nədir sol tərəf sahibləri?" Yəni onlara nə olacaq? Yəni onların halı nədir? Sonra buyurur ki: "Onlar qaynar küləy və qaynar suda olacaqlar." Yəni sol tərəf sahibləri, yəni Cəhənnəm əhlini gözləyən əzabları qeyd edir. Qaynar küləy, məqaynar su. Sonra deyir ki: "Qara tüstü Nə sərinliyi var, nə də ki xoş görünüşü. Həqiqətən onlar bundan öncə, yəni dünyada nemət içində idilər və onlar böyük günah, yəni şirk üzərində israrlı idilər və onlar deyirdilər ki, fikir verin, məğər biz öləndə və torpaq, sümük olanda dirildiləcəyik? Həmçinin də bizim ata-babamız? Sonra görün Allah Tala onlara nə deyir. D De, şübhəsiz ki, əvəlkilər də Sonrakılar da təyin edilmiş gündə yığılacaqlar. Aydındır? Yəni burada niyə görə bu ayələri gətirir? Yəni kafirlər axirətə inanmırlar, dil tiltəcəylərinə inanmırlar və onlar elə də deyillər. Və Allah Teala da onlara vəd verir ki, yəni şübhəsiz ki, hamı, əvvəlkilər də, sonra gələnlər də, hamısı təyin edilmiş gün, qiyamət saatı, hamısı Allah tərəfindən bir yerə toplanılacaq. Səni hə mən يؤمنون بالبعث في الجملة وينكرون بعض ما فيه مثل الحوض والصراط ikinci tayfa ikinci mezhəb icmalı olaraq ümumi olaraq dirilişə inanırlar lakin dirilişdən sonra olan yəni dirilişlə əlaqəli bəzi şeyləri inkar edirlər məsələn hovuzu sırat körpüsünü və s و هؤلاء هم المبتدعة من اهل الاسلام كالمعتزلة ومن تبعهم وصريح القران ومتواتر السنة واجماع اهل الحق رد عليهم فبنلار da kimdir islam ehlinden olan bidətçilərdir bidət tayfalarıdır mütezzillər kimi və onların ardınca gələnlər kimi və quran-ı kerim həmçinin mütevatir olan hədislər sünnə həmçinin də haqq ehlinin icması onlara radd edir Üçüncüsü ha ma yo'minu bil ba's wa ma fihi jumla wa tafsilah. Va haulayihum ehlu sunnati vel cemaa. Üçüncü məzhəb isə dirilişə həm icmalı olaraq, həm təfsilatlı şəkildə iman edənlərdir və bunlardır kimdir? Ehlüs sünnə vel cemaat. Aydındır, demək dirilişlə bağlı insanlar üç yerə bölünür. Biri ümumən mütləq olaraq inkar eləyir, kəfirlər. İkincisi bəzi bidət ehli, mütezzilələr və s ənillər isbat edirlər, iman edirlər ki, insanlar dirildiləcək, lakin sıratı, hovuzu və s. bəzi şeyləri inkar eləyirlər. Üçüncü isə haqq olan tayfa, əhlüsünnə vilcama dirilişi və həmçinin orada baş verəcək ən xırda şeyi belə hər şeyə isbat edirlər. Yəni Quranda və səhi sünnədə varid olan hər bir şeyə iman edirlər, isbat edirlər. Qaləl Musannif rahimehullah, və arsala Allahu jami'a ar-rusuli mubeshirin və munzirin. <galləl> və dəlilu qəulu təala rusulan mubeshirin və munzirin lə allə yakuna lin-nasi aləllahi hüccə ba'da ar-rusul. Müəllif rahimehullah başqa bir mövzuyə keçid eləyir və deyir ki, Allah bütün elçiləri, rəsuluları müjdəliyəm və qorxudan olaraq göndərmişdir. Buna da dəlil Nisa surəsi 165. Allah Taala buyurub: "Müjdəliyəm və qorxudan elçilər göndərdik ki, insanların elçilərdən sonra Allah'a qarşı hüccətləri, yəni bəhanələri olmasın." Əşkarh يُبَشِّرُونَ أَهْلَ التَّوْحِيدِ وَالطَّاعَةِ بِالْجَنَّةِ وَيُنْذِرُونَ أَهْلَ الشِّرْكِ وَالْمَعْصِيَةِ بِالنَّارِ شَاهِر تَيْشْ خَيْر قَيْد يَلِير كِي أُنْلَار إِلْشِلَار تَوْفِيد وَإِتَايَت أَهْلِنِ جَنَّلَتْ لَ مُجْدَلِيلَ شِرْك وَأَسِلِك أَهْلِنِ إِسَ جَهَنَّم لَ أُد لَ قَرْخُدُلَ قَلَ الْمُصَنِف رَحِمَهُ الله وَأَوَّلُهُمْ نُوح عَلَيْهِ السَّلَام وَآخِرُهُمْ مُحَمَّد صَلَّى الله عَلَيْهِ وَسَلَّم وَهُوَ خَاتَمُ النَّبِيِّينَ Sonra müəllif deyir ki, elçilərin birincisi Nuh (əleyhissalam)dır, sonuncusu isə peyğəmbərimiz Məhəmməd (sallallahu əleyhi və səlləm)dir və o peyğəmbərlərin sonuncusudur. تعالى, və dəlilə alə an avvalhum Nuh aləyhissalam qəulu təala inə ohəynə ilayka kəma ohəynə ilə Nuh və nəbiynə min bədi. Fəsürd mə aləftir ki Nuh aləyhissalamın birinci rəsul olmasına dəlil Nisa surəsi 163. Allah təala buyurub ki həqiqətən biz Nuhə və ondan sonrakilərə vəhyi etdiyimiz kimi sənə də vəhyi etdik. Əş-Şərh təəmməl vəjə-d-dəlālətə qāla innə ōḥīnā ilayka kamā ōḥīnā ilā Nūḥ. İdhən ayyuhumā qabla al-ākhar Nūḥ ṣallallāhu alayhi və səlləm am Muḥammad ṣallallāhu alayhi və səlləm. Sonra şərhçi deyir ki burdakı dəlilə fikir ver. Yəni hansı tərəfdən bu dəlildir bu ayəyə. Çünki ayədə deyir ki biz Nūha vəhyi etdiyimiz kimi sənə də vəhyi etdik. Buradan nə çıxır yəni hansı daha öncədir Nuh yoxsa Məhəmməd sallallahu alayhi və sallam Nuh ləənə qala kəmə ohayna ilə Nuh və söhbət cavab verir şeyx ki Nuh daha öncədir çünki ayədə deyir ki Nuh ha rəhiyyətdiyimiz kimi o beynə Nuhin sallallahu alayhi və sallam və Məhəmmədin sallallahu alayhi və sallam sæirun nəbiyin və Nuhla Məhəmməd arasında isə sallallahu alayhi və sallam digər peyğəmbərlər yəni digər elçilərdir والنبيون من بعده أي من بعد نوح، لأن نها تقول نوح وعندما بعده، يعني وحي التمثيل، يعني را. فهو ذكر آخر الرسل وأخبر أنه أوحى إليه كما أوحى إلى أولهم وهو نوح. ثم عطف ما بينهما وهم بقية النبئين والمرسلين. Alayhimussalatü vesselam. Sura Şeyx deyir ki, Allah Taala Muhammed sallallahu aleyhi ve selleme qeyd edir ayədə sonuncu rəsulu və xəbər verir ki, Allah Taala rəsullardan birinci olana, yəni Nuh-a vahi edib, sonra isə bu ikisinin arasındakiləri qeyd eləyir. Onlar da kimdir? Digər bütün peyğəmbərlər və elçilər. Qal el-musannifu rahimehullah, və kullu ummetin ba'atallahu ilayha rasulən min Nuhun ila Muhammad ya amuruhum bi ibadati Allah wahde wa yanhahum an ibadati at-taghut sonra muellif rahimehullah deyir ki Allah taala bütün ümmətlərə Nuhtam tutmuş yəni birinci Nuh və sonuncu Muhammad sallallahu alayhi və sallam olaraq bütün ümmətlərə elçi göndərmişdir peyğəmbər göndərmişdir o peyğəmbərlər öz ümmətlərini tək Allah'a ibadət etməyə əmr etmiş və onları tağuta ibadət etməkdən çəkindirmişdir والدليل قوله تعالى: "ولقد بعثنا في كل امه رسولا ان اعبدوا الله واجتنبوا الطاغوت". دليل də nahis surəsi 63-dür. Allah Teala buyurub ki: "Biz hər bir ümmətə Allah'a ibadət edin, taqutdan çəkinin" deyən elçi göndərmişik. Əş-Şərh El bu ayə dəlil üç amrədir. Şərhte Şeyx Obe deyir ki, bu ayə 3 şeyə dəlildir. Avvalən alənnə kull ümmə tən bələğətə rəsələ və həzəl umum müstəfəd min qəvləhi fi kull ümmə fə in kull min sıyagəl umum birinci nədir bu ayə hər bir ümmətə risalət çatmasına dəlildir yəni Allahın şəriəti Allahın risaləti hər bir ümmətə çatıbdır və bu hər bir niyə deyir ümum hardan götürülür Bu ayədəki kull sözündən götürür. Kulli bizdə də dillər kulli alam və s. yəni bizdə də bu ümum bildirir. Bu ümummiliyin, yəni ümumun formalarından biridir. Saniyan anallaha la yaqbalu ibadatan ma'a şirk. 2-ci şey nədir? Allah təala şirklə olan, şirk qoşulmuş ibadəti qəbul etmir. Səlisən ale an dinul anbiya vahidun wa huvel islam. 3-cü şey isə nədir? Yəni dedik ki, bu aya 3 şeyə də əlaqət eləyir. 3-cü nədir? Bütün peyğəmbərlərin dinləri eynidir və o da İslamdır. Ənübey bin Kəbin qala, qala li Rasulullah sallallahu alayhi və sallam. İnallaha tebaraka və təala əmrani an aqra alayk lam yakunil ladina kafaru min ehli kitab vəl müşrikina munfakkina hatta ta'tiyahumul bayyinə. رسول من الله يتلو صحف مطهره فيها كتب قيمه وما تفرق الذين اوتوا الكتاب الا من بعد ما جاءتهم البينه وباب الكعب رضي الله عنه روايه الليب ديق ki Allah Resulullah sallallahu alayhi ve sellem bana bela dedi Allah tebaraka ve taala bana emret ki sena okuyum ve beyn suresinin ilk ayetlerini okuyur Peygəmbər sallallahu əleyhi və səlləm bu ayələrdə Allah təala buyurur ki, kitab əhlindən və müşriklərdən olan kəfirlər onlara açıq aydın dəlil gələnə qədər öz olduğu şeydən, yəni öz küfrlərindən qopmadılar. Yəni onu buraxmadılar. Sonra da bu açıq aydın dəlil yəni nədir? Deyir ki, "Rasulun min Allahi yatlubsuhufun mutahhara." Allah tərəfindən göndərilmiş və pak, yəni təmizliyi, paqlığı qorunan səhifələri oxuyan bir elçi peyğəmbər. Onlarda, yəni bu səhifələrdə nə var? Düzgün yazılar. Burda təfsirçilər deyirlər ki, yəni kutubun qaymə düzgün, doğru yazılar nədir? Yəni doğru xəbərlər və ədalətli hökmlər. Sonra da növbəti ayədə də Allah Taala buyurur ki, kitab verilənlər onlara açıq aydın dəlil gələndən sonra parçalandılar. Və burada Təfsir alimləri deyirlər ki, açıq aydın dəlil, yəni peyğəmbərimiz sallallahu əleyhi və səlləm, yəni peyğəmbərimizin sallallahu əleyhi və səlləm gəlməsi və ya bəziləri deyirlər ki, yəni peyğəmbərimiz sallallahu əleyhi və səlləm barədə öz kitablarında, öz şəriətlərində olan xəbərlər. Yəni onlar bilmədən zəlalətə düşmədilər, parçalanıb ixtilafa düşmədilər. Onların öz kitablarında, şəriətlərində Muhammed sallallahu əleyhi və səlləm barədə xəbərlər var idi, lakin Muhammed sallallahu əleyhi və səlləm artıq peyğəmbər olaraq göndəriləndən sonra bəziləri haqqa tabe olaraq onu qəbul etdilər, iman etdilər, bəziləri isə küfr etdilər, kafir oldular və bununla da ixtilafa düşdülər, yəni parçalandılar. Sonra hədisin davamında da peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "İnəddinə indəllahil hənifiyə, qeyrül müşrikə vələ yəhudiyə vələ nəsraniyə. Və men yəfəl xeyran" falan yoxdur. Şübhəsiz ki, Allah qatında olan din Hənifiyyədir. Biz Hənifiyyə barədə danışmışdıq. Müşrik olmayan, yəni belə deyək də nə müşriklərin dini, nə yəhudilərin dini, nə də nəsranilərin idi. Kim nə edəcəksə, yəni hər bir yaxşı əməl görəmkəs o əmələ görə mükafatını alacaq. Bu hədisi İmam Əhməd rəvayət elib və onun müsnəd kitabının təhqiqçisi olan Şeyx Şüəyb Əl-Arnaud bu hadisə isnanı Həsəndir deyib. Və qala qatada rəhməhullah: "Vallahi inəl-yahudiyyatü ladə'ə və inən-nəsraniyyatü ladə'ə və inəl-xaruriyyatü ladə'ə və inəs-səbəiyyatü ladə'ə. Ma nəzələ bihinə kitab" ولا سنهن نبي قداس رحمه الله deyir ki Allah'a and olsun ki yahudilik bidətdir, nasranilik bidətdir, harurili, yəni xaricilik xavaricdir, bidətdir və səbəiyə, yəni səbaçılıq, yəni Abdullah ibn Səbanın davamçılarına bu deyilir, bidətdir. Bunların heç biri ilə bağlı nə bir kitab nazil olub, nə də onları hansısa bir peyğəmbər sünnət edib. Qale muqayyiduhu fa ban bi hadhihi al-akhbari və ma fi ma'naha وهو كثير ان اليهوديه والنصرانيه ليست ديانات سماويه فلا تغتر بقول يخالف هذه الاخبار بصوره الشيخ ابيد دير كي بو خبرلر بو حديثلر اسرلر و bunların manasında olan aserler ve onlar çoxdur delalet eliyir ki yani onları oxuyanda aydın olur ki yahudili Nəsranilik səmavi dinlərdən deyil və bu xəbərlərə, bu əsərlərə müxalif olan sözə aldanma. Aydındır? Yəni bildiyimiz yahudiliyi, nəsranilik Allah Taalanın Musa əleyhissalam, İsa əleyhissalamə nazil etdik şəriət deyil. Əgər o olsaydı, onda səmavi din sayılardı. Lakin tahrif olunduğuna görə, yəni o dinlərinə heç bir əlaqəsi yoxdur və səmavi din sayılmırlar bununla da bu günkü dərsimiz sona çatır vallahu alem wa sallallahu wa sallama ala nabiyyina muhammad